Nərimanov rayon polis idarəsinin 16-cı polis şöbəsinin əməkdaşlarının həyata keçirdikləri əməliyyat nəticəsində paytaxt ərazisində narkokuryerliklə məşğul olan 21 yaşlı Ağabəy Vəlicanov və əvvəllər məhkum olunmuş 1994-cü təvəllüdlü Elxan Həsənov saxlanılıblar. Onlardan ümumilikdə 2 kilogram heroin və 1 kilogram marihuana aşkar olunub. Instagram sosial şəbəkəsində İran vətəndaşı ilə tanış oldum. O mənə təklif elədi ki, narkotik vasitəni gənclikdən götürüb Əhmədliyə aparmaq pul müqabilində. Biz Elxan Məlikov biz onu satandan sonra biz yarbayarı pul böləcəyik. Fakla bağlı cinayət işi başlanılıb, saxlanılan şəxslər barəsində həbs qəti imkan tədbiri seçilib. Şöbə əməkdaşlarının həyata keçirdikləri daha bir əməliyyat nəticəsində güclü təsir edici həblərin satışı ilə məşğul olan 1948-ci il təvəllüdlü Arif Abbasov da saxlanılıb. Həmin şəxsdən ümumilikdə 400 ədəd satışı qadağan olunan tramadol həbi aşkar olunub. Üzərimdə 40 list tramadol həbi aşkar olunub. Götürüblər. Arif Abbasovun həbləri əldə etdiyi mənbənin müəyyən edilməsi istiqamətində tədbirlər davam etdirilir.